Sizi ürəkdən salamlayıram. Çox sağ olun. Təbrik edirəm sizi. Burada doğrudan da gözəl şəhərcik yaradılıbdır. 101 il bundan əvvəl burada birinci evlər istifadə verilmişdir. O vaxtda gəlmişdim. Bu layihələrlə də tanış oldum. O vaxt tikinti gedirdi. Və mənə o vaxt məruzə edildi ki, burada gözəl 5 mərtəbəli evlərdən ibarət bir şəhərcik tikiləcək. Bu gün də evlər hazırdır və siz artıq köçməyə başlayırsınız bu evlərə. Şərait də yaxşıdır. Yəni artıq bu bir standartdır ki, bu standart həmişə gözlənilir, saxlanılır. Yaraşıqlı, işıqlı, gözəl evlər. Əvvəlki sizin yaşayış yeriniz o qədər də uyğun deyildi. Orada göstərilən foto şəkillərdə görünür. Naftalan şəhərində, o köhnə sanatoriyalarda məskunlaşmışdınız. Orada vəziyyət çox ağır idi. Və burada vəziyyət müqayisə edilməz dərəcədə fərqlidir. Bütün şərait var, gözəl, yaraşıqlı musiqi məktəbi, orta məktəb, uşaq bağçası, yəni bütün infrastruktura burada yaradılıbdır. Yəni yaşamaq üçün bütün şərait var. Goranboy rayonunda artıq belə layihələrin sayı artmaqdadır. Mən yaxşı xatırlayıram, 2002-ci ildə Ulu Öndər aşağı Ağcakənd kəndində yeni salınmış qəsəbənin açılışında iştirak etmişdir. Mən də iştirak edirdim, Əlim müəllim də iştirak edirdi, yadımdadır durmuşduq. Ulu Öndər öz ürək sözlərini deyirdi və bu elə bir birinci belə addım idi. Birinci və çox önəmli. Çünki aşağı Ağcakənd yaşayış məntəqəsi qədim Azərbaycan torpağıdır. Həmişə də Azərbaycan torpağı olmuşdur. Tarixən də Azərbaycan torpağıdır. Və orada Ermənistandan köçən qaçqınları və Xocalı köçkünlərini yerləşdirmək doğrudan da böyük bir hadisə idi. O vaxtdan bu günə qədər bu sahədə biz Ulu Öndərin yolu ilə gedirik, onun tövsiyələrini yerinə yetiririk, onun vəsiyyətində sadiqik. Artıq 5-ci ildir ki, bir dənə də olsun çadır şəhərciyi yoxdur. 2007-ci ildə sonuncunu biz ləğv elədik. Gözəl binalar tikilir, qəsəbələr salınır. 70-dən yuxarı qəsəbə salınmışdır. 10 minlərlə köçkün gözəl şəraitlə təmin edilmişdir. O cümlədən yenə də deyirəm, Goranboy rayonunda belə tədbirlərin sayı çoxdur. Keçən il, düz bir il bundan əvvəl fevral ayında buradaydım. 2009-cu ildə Beysli kəndində buna oxşar tədbirdə iştirak eləmişəm. Bu gün də sizinlə birlikdəyəm. Bir ay bundan əvvəl Ağcabədi rayonunda, dekabr ayında gözəl şəhərciyin açılışında biz iştirak eləmişik. Yəni bu proses gedir. Sürətlə və bu proses çox geniş vüsət alır. Bir neçə gün bundan əvvəl Nazirlər Kabinetinin toplantısında mən vəzifə qoydum ki, bugün bu məqsədlər üçün nəzərdə tutduğumuz məbləğin üstündə biz vəsait ayırmalıyıq. 110 milyon manat nəzərdə tutulmuşdur. Mən Nazirlər Kabinetinə tapşırıq verdim ki, bu məbləği 2-3 dəfə artıraq və artıq məsələ müzakirə edildi və bu il üçün 300 milyon manat tikintilərə sərf ediləcək. Yəni bu vəsaitlə 14 minə qədər köçkün gözəl evlərə, qəsəbələrə köçürüləcək. Doğrudan da böyük təşəbbüslərdir. Düzdür, böyük vəsait tələb edir, ancaq indi Azərbaycan dövləti güclü dövlətdir, biz güclü iqtisadiyyat yaratmışıq. Maliyyə vəziyyətimiz də yaxşılaşır və ölkə qarşısında duran ən vacib məsələ hansıdır? Bax, budur. Mən bunu bir də demək istəyirəm, dəfələrlə demişəm, ən vacib məsələ köçkünləri normal evlərlə, mənzillərlə təmin etməkdir. Hər bir sahə prioritetdir və əgər iqtisadiyyat inkişaf etməsə, maddi imkanlarımız da olmayacaq.
Ancaq maddi imkanları hansı istiqamətə yönəltmək əlbəttə ki, dövlətin siyasətindən asılıdır. Bizim siyasətimiz isə çox açıqdır, aydındır, bir mənalıdır. Siyasətin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Və Azərbaycan vətəndaşı bizim bütün işlərimizin təkən verici amildir. Hər şey insanlar üçün və hər şey ən ağır vəziyyətdə yaşayanlar üçün. Ən ağır vəziyyətdə bizdə köçkünlər yaşayır. Nazirlər Kabinetinin toplantısında Əli müəllim çıxışında qeyd elədi ki, köçkünlərin arasında yoxsulluq 74%-dən 18%-a düşmüşdür. Çox yaxşı göstəricidir. Ancaq yenə də çoxdur. Çünki ölkə üzrə bu göstərici 8%-dən aşağıdır. Biz həm evlərin tikintisi, həm köçkünlərin məşğulluğunun artırılması istiqamətində daha da böyük addımlar atmalıyıq, atacağıq və mən əminəm ki, yoxsulluq daha da aşağı düşəcək. Və əlbəttə siz yaxşı bilirsiniz ki, köçkünlər bütün kommunal ödənişlərdən azaddırlar. Bu bizim dövlət siyasətimizdir. Bu siyasət davam etdirilməlidir. Bizim torpaqlarımız işğalçılardan azad olandan sonra gözəl evləri hal-hazırda işğal edilmiş torpaqlarda tikəcəyik. Ondan sonra orada iş yerləri də yaradılacaqdır, infrastruktura yaradılacaqdır və əlbəttə ki, o vaxt bu güzəştlərə ehtiyac qalmayacaqdır. Amma hələ ki siz müvəqqəti yaşayış yerlərində yaşayırsınız, bu güzəştlər olmalıdır. Mən bugün bura gəlməmişdən əvvəl təmas xəttində olmuşam. Əskərlərlə, zabitlərlə görüşmüşəm. Bu təmas xətti düz Dallı Qarabağın keçmiş Muxtar vilayətinin hüdudlarında yerləşir. Çox şadam ki, hərbiçilərdə ruh yüksəkliyi yaxşı səviyyədədir. Döyüş qabiliyyəti, yeni texnika, silahlar, sursatlar, təminat yüksək səviyyədədir. Və qarşı tərəfə baxarkən bir də əmin oldum ki, bir də fikirləşdim ki, biz mütləq o torpaqlara qayıdacağıq. Mütləq. Başqa cür ola da bilməz. Və bu inam getdikcə artır. Və mən ürəkdən buna inanıram. Və istəyirəm ki, hər bir vətəndaş buna inansın. Biz qayıdacağıq. Və qayıtmaq üçün nə lazımdır, onu edirik. Həm danışıqları aparırıq, həm iqtisadiyyatımızı gücləndiririk. Siyasi təşəbbüslərlə çıxış edirik, hərbi gücümüzü artırırıq və bütün bu amillər, bütün bu faktorlar Azərbaycanın üstünlüyünü göstərir. Və vaxt gələcək bu üstünlük reallığa çevriləcəkdir, həyatda öz əksini tapacaqdır. Çünki Dağlı Qarabağ daxil olmaqla bütün hal-hazırda işğalda olan ərazilər bizim dədə-baba torpaqlarımızdır və bizim vətəndaşlar bu torpaqlara qayıtmalıdırlar, qayıdacaqlar. Əsrlər boyu biz yaşamışıq o torpaqlarda, biz də yaşayacaq. Sadəcə olaraq mən istəyirəm ki, bunu tezliklə edək və bütün səyləri buna biz yönəldirik. Əfsuslar olsun ki, hələ ki, bu mümkündür. Ancaq məndə zərrə qədər şübhə yoxdur ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Ancaq hələ ki, bu mümkün deyil, sizin üçün belə gözəl evlər tikilir. Bir də demək istəyirəm ki, mən demək olar ki, hər dəfə köçkünlərlə görüşəndə bunu qeyd edirəm. Bu, müvəqqəti yaşayış yeridir. Yaxşı yerdir, ancaq müvəqqətidir. Bundan da gözəl evlər tikiləcəkdir. O cümlədən Xocalıda, Kəlbəcərdə, Laçında və bütün başqa. Biz 2012-ci ili bu gözəl tədbirlə başlayırıq. Bugün eyni zamanda Gəncədə ölkəmizin inkişafı üçün çox vacib olan böyük alüminium zavodunun açılışını qeyd elədik.
digər obyektlərin açılışını qeyd elədik və mən çox şadam ki, 2012-ci ili məhz bax, bu gözəl tədbirlərdən biz başlayırıq. Və nəzərə alsaq ki, bu il bu məqsədlər üçün, yəni köçkünlərin yaşayış səviyyəsinin yaxşılaşdırılması üçün rekord məbləğ ayrılacaq, elə görüşlər, elə tədbirlər bu ildə çox olacaq. Bir daha sizi ürəkdən salamlayıram, ürəkdən təbrik edirəm.